Анара Салаева представляет. Аудио. Учебники. Уважаемые зрители, если вам нравятся наши видеоуроки, то ставьте лайк и подписывайтесь на наш канал. Биология. 10. sınıf. Paragraf 6. Üzvü maddə istehsalçıları. Təbiətdə mövcud olan canlı orqanizmlar təklikdə deyil, qrup halında yaşayır. Müxtəlif təbii birliklər yaradırlar. Bu birliklərdə canlılar və onların əhatəsində olan amillər arasında bir çox qarşılıqlı əlaqələr mövcuddur. Bunlardan ən əhəmiyyətlisi qida əlaqələridir. Canlıların orqanizmini təşkil edən üzvü molekulların zülal, lipid, karbohidrat, nukleyin turşuları, ATF tərkibində olan əsas kimyəvi elementlərdən biri karbondur. Onun mənbəyi havadakı karbon qazıdır. Normal halda atmosfer havasının 0,03% karbon qazı mövcuddur. Təbiətdə canlıların tənəffüsü, məhv olmuş canlıların çürüməsi, üzvü, maddələrin minerallaşması nəticəsində karbon qazının miqdarı çoxalır. Bəs necə olur ki, havada karbon qazının miqdarı nisbi sabit qalır? Üzvü maddə istehsalçıları olan əksər canlılar fotosintez nəticəsində atmosferdə olan karbon qazının miqdarını azaldır, oksigen qazını isə artırır. Avtotrof bakteriyalar lazım olan üzvü maddələri qeyri-üzvü maddələrdən sintez edir. Bu bakteriyalar fototrof fotosintez edici və xemotrof xemosintez edici olmaqla iki qrupa bölünür. Fotosintez edici bakteriyalar yaşıl bitkilərdə olduğu kimi fotosintez edərək üzvü maddələr sintez edir. Fotosintez edən bakteriyalar üçün də enerji mənbəyi günəşdir. Lakin bunların malik olduqları xlorofil nə xromatoforda, nə də xloroplastda yerləşir. O sərbəst sürətdə sitoplazmada qırmızı və yaşıl bakteriyalar və fotosintez edici membran üzərində siyanobakteriyalar yerləşir. Reaksiyalardan göründüyü kimi bakteriyaların istifadə etdiyi hidrogen mənbəyi fərqlidir. Bu səbəbdən də onlar fotosintez edərkən hər zaman havaya sərbəst oksigen xaric etmir. Göy yaşıl yosun adlandırılan siyanobakteriyalar hüceyrələrində olan xlorofilin iştirakı ilə fotosintez prosesini həyata keçirir və sərbəst oksigen xaric edir. Ona görə də bunların əksəriyyəti canlıları yaşaya bilmədikləri üzvü maddələrlə çirklənmiş su hövzələrində yaşayır. Xemosintez edici bakteriyalar qeyri-üzvü maddələrdən üzvü maddələr sintez etmək üçün günəş enerjisindən deyil, bəzi kimyəvi reaksiyalar zamanı ayrılan enerjidən istifadə edir. Xemosintez edici bakteriyalar kükürt, dəmirt, nitrifikasiya, qeyri-üzvü maddələrin oksidləşməsi zamanı ayrılan kimyəvi enerji hesabına üzvü maddə sintez edir. Avtotrof heyvanlar. Bir hüceyrəli heyvan olan yaşıl evglenanın sitoplazmasında 20-25-dən çox xromatofor olur. Evglenalar gündüzlər işıqlı yerlərə toplaşır. Bu zaman onların hüceyrələrində fotosintez prosesi baş verir. Bu proses koloniya halında yaşayan Volvox hüceyrələrində də həyata keçirilir. Bitkilər. Bu aləmdə növlərin əksəriyyəti xlorofilə malik olduğu üçün üzvü maddə istehsalçısı hesab olunur. Bitkilər tərəfdən sintez olunmuş üzvü maddələr bütün canlıların qida mənbəyinin təməlini təşkil edir. Bildiyiniz kimi, qeyri-üzvü maddələrdən üzvü maddələrin sintezi əsasən gündüz həyata keçirilir. Gecələr isə bu proses dayanır. Yalnız xemosintez edici canlılar onun bütün gün ərzində həyata keçirir. Üzvü maddə istehsalçılarının ayrıldıqları oksigen canlıların tənəffüsü üçün vacibdir. Biosferdə üzvü maddə istehsalçılarının əksəriyyətinin təşkil edən bitkilər həyatın davamı üçün əvəzsizdir. İnsanlar bitkiləri qorumaqla əslində öz gələcəklərinə təminat vermiş olurlar. Анара Салаева представляет. Аудио. Учебники. Уважаемые зрители, если вам нравятся наши видеоуроки, то ставьте лайк и подписывайтесь на наш канал.